Selam dostlar, bugün biz sizlerle ferma oyununu oynayacağız ve 120. yolu 3 ulduzla çekmeye çalışacağız. Dostlar, ben bütün levelleri oynamışam ve 3 ulduzla kazanmışam. Bu oyun çok maraqlıdır, size tövsiyemdir. Birinci burada bize 30.000 pul verir, hatta 1 milyonda deyir ki, işimize bize iş tapşırır, deyir ki, 1 milyonda kızıl toplamaq lazımdır. Burada gördüğünüz kimi inek var, toyuq var. Bir de donuz var da. Toyuq yumurta bırakır. Yumurtadan çörek hazırlanır. Donuz ət bırakır. Ətdən hamburger hazırlanır. İnək de süd bırakır. Süddən de pendir hazırlayırıq. Bir de ki yumurtanı keks maşınına qoyanda bizə dairəvi bir şeyler verir. Onlarla da çörek hazırlamaq olur. Çörek hazırlamaq olur və yerə su tökməyiniz lazımdır ki heyvanlar ölməsin. Bu mənim itim və pişiyim var. Mənim pişiyim super pişiyidir, çünki bu pişik tez qaçır və hər şeyi toplayır. İt də var. İtim isə canavarları qorxudur. Canavarlar üzülərək yerində qalırlar. İnəyi, donuzu və toyuğu yenirlər. Burada bir də qızıl toyuq var. Qızıl toyuq 51 yumurtasından 50 qızıl çıxır. Ona görə də pulumuz olmayanda ondan yararlanırıq. İndi biz 47.650 pul toplamışıq. 1 milyondan 47.700 topladıq indi. Burada inəklərimiz çox olmalıdır. Çünki bizə onlar bizə normal şeylər verirlər, bahalı şeylərdir. Süd bahalı, oyunda bahalı olduğuna görə südü satıb varlanmaq olur. Və burada gördüyünüz kimi maşınlar da bayaq dediyim işlərə yarayır. Burada məndə olan su bacoku öz-özünə doldurulur. Mən buna əvvəlki oyunlarda pul verib alırdım, amma indi isə öz-özünə dolur. Ona görə də mən artıq onlara pul vermirəm. Canavarları isə qızıl həbsxana ilə tuturuq. Çünki mən onları pulla almışam. Bir dəfə canavarların üstünə basanda canavarlar tutulur. Sonra bir dəfə də üstünə basanda ambara düşür. Yəni hamısı bir yerdə iki dəfə basırsınız, düşür ambara. Sonra isə heyvanlarınız nə qədər çox olsa o qədər yaxşıdır. Çünki heyvanlarınız çox olsa sizə yumurta verir, ət verir, süd verir. Bunlar nə qədər çox olsa daha yaxşıdır. Bizə 1 milyon tapşırıb yığmamıza. Biz hələ 1 milyondan 208.800 pul qızıl yığmışıq. Dostlar, sizin əgər vaxtınız çatmasa, yəni 2 dəqiqə 44 saniyənin yanında gördüyünüz bizdə 9 dənədir indi. Onu basırsınız, dəqiqə saniyə 20 saniyə arxaya gedir, yəni. Burada çörək, hamburger pişirəndən sonra onları satmalısınız, çünki çoxlu pul əldə etməlisiniz. Bir də sizin nə qədər çox donuzunuz olsa o qədər xeyirdir. Çünki donuzun verdiyi ət daha bahalıdır. İnəyi satdığınız zaman 10.000-dirsə 5.000-ə satırsınız. Və hətta siz qızıl maşını da ala bilərsiniz. Mən təyyarə almışam, çünki təyyarə daha tez uçur. Ona görə də mən təyyarəni seçmişəm. Təyyarəni mən ilk dəfə yoxlayanda bilməmişdim belə sürətli olacağını. Ona görə də mən təyyarəni seçdim. Təyyarə gedir və tez qayıdır. Yəni, amma maşınlar isə 1-2 dəqiqəyə qayıdırlar. Və biz 1 milyondan 340.500 qızıl toplamışıq. Bizə hətta burada puding verir. Yumurtanı qoyuruq yumurta maşınına. Bizə puding hazırlayır verir və biz pudingdən çörək hazırlayırıq. Çörək hazırlayırıq. Pişik yatmaq istəyəndə elə oyadırıq. Dostlar, sizə yenə deyirəm.
Əgər inəyiniz və domuzunuz nə qədər çox olsa, sizə o qədər xeyirdir. Çünki onlar sizə çoxlu pul verirlər. Dostlar, indi isə biz 1 milyondan 433.100 qızıl toplamışıq. Anbarda bir şeylər satmaq lazımdır, çünki bizim pula ehtiyacımız var. Sonovordan 5 dənə ödəyir deyəsən. Bizə yenə pul lazımdır. Oy da bizim nə qədər inəyimiz var. Dostlar, inək 10.000-dirsə, siz onu satanda 5.000 olur. 5.000 olur. Onu satırsınız və sizə 5.000 pul gəlir. Dostlar, indi isə biz 1 milyon, bizim tapşırığımız 1 milyon pul yığmaqdır. Biz isə 534.550.000 qızı toplamışıq. Toyuqlar da elə ancaq yumurtlayırlar. Hər dəqiqədən bir bunlar ət verir, süd verir, yumurta verir. Məncə ən yaxşısı yumurtadır. Çünki yumurta maşınına qoyursan, sizə xəmir verir. Xəmiri də qoyursunuz çörək maşınına, çörək olur. Süd isə bu lab 3-cü gördüyünüz maşın isə süddən pendir hazırlayır. Yox, südü qarışdırır, krema eləyir. Kremanı da qoyursunuz pendir maşınına, pendir qarışdırır, pendirə əmələ gəlir. Ambar boşaldı, bizə yenə pul lazımdır. Canavarlar çox gəlir, neysə. Dostlar, əgər siz də canavarları tez tutmaq istəyirsinizsə, qızıl həbsxanadan almalısınız, çünki o daha tez tutur. İki dəfə basırsınız və ambara gəlir. Birincidə bayaq dedim, basırsınız. Birincidə basırsınız, həbs olunur. Əgər həbsxanada olan canavarları çox gözlətməyin, çünki onlar titriyib qaça bilərlər. Onun üstünə bir dəfə basırsınız, həbs olunur. İkinci dəfədə basanda artıq girir ambara da. Nəsə 4-5 dənə canavar gəlir. Çox gəlir. Dostlar, 2 dəqiqədən sonra oyun bitir, amma biz hələ 1 milyon toplayamamışıq. Biz 1 milyondan 740.390 toplamışıq, yəni 741.000 toplamışıq da. Yox, 741.000 yox. Hə nəsə. Bizim yenə həmişə kimi pula ehtiyacımız var. Ona görə inəklərin hamısı satacaqdım, satmadım. Çünki inək mənə lazım olacaq. Sonra yumurta hələ qoymuşuq, hazır olur. Yumurta görsən, nəsə də nə hazırlayır? Dostlar, ambarınız dolduğu zaman onu boşaltmalısınız, çünki yenə toplaya bilməzsiniz. Yazıq ki, insan vermədiyi yoxsa. Bizim yenə də həmişə kimi pul ehtiyacımız var. İnəklər biraz sataqdır, inək çoxdur. 5 dəqiqə saxladıq. Getdi yenə, inşallah bizə pul verir. 62.500. Yaxşıdır, bunlarla hər şey almaq olar. Biraz inək alaq, çox olsun. Dostlar, biz indi 1 milyondan 875.550 toplamışıq. Yəni o deməkdir ki, 200.000 qalıb toplama 1 milyon çatmağımıza. Dostlar, əgər siz qazana bilməsəz, vaxt işarəsinin yanında bir dənə geriyə gedən vaxt işarəsi var. Onu basmalısınız ki, 20 saniyə dala geçsin də. Ondan siz nə qədər istəsəz ala bilərsiniz, yəni pulunuz olsa nə qədər istəsəz ala bilərsiniz. İhtiyacın hamısını tuta bilmirik. Dostlar, mən o biri oyunlarda, yəni bu levellərdə, başqa levellərində
canavarlara. İt o kadar hürdü ki yazık it yazık it o kadar hürdü ki canavarlar bize korkmadılar itten. İnek zadiydiler. Dostlar ben indi bunlar bu hayvanların hamısını sattım ki pulu kazanım ve kazandık. Ve dostlar biz 120. yolu da 3 ulduzla bitirdik. 3 ulduzla bitirdik. Yani sağ olun. Sağ olun. Salamat kalın.